Salam, hörmətli tələbələr. Bizim etnopsixologiyadan bugünkü mövzumuz etnopsixologiyanın müasir dövrdə əsas problemləri. Birinci hissə. İxtisas qrupu təhsildə sosial psixoloji xidmət, tədris ili 3, 3-cü kurs, fən etnopsixologiya. Mövzumuz etnik psixologiyanın müasir dövrdə əsas problemləri plana daxildir. Azərbaycan xalqının etnik psixoloji xüsusiyyətləri, etnik özünü dərk, özünü qiymətləndirmə və etnik identikliyin xüsusiyyətləri, milli mədəniyyət və etnik problemlər. Bugünkü video dərsin birinci hissəsində biz sizinlə Azərbaycan xalqının etnik psixoloji xüsusiyyətləri ilə tanış olacaq. Növbəti dərslərdə isə digər başlıqlarla bağlı problemlərə toxunacaq. Azərbaycan xalqının etnik psixoloji xüsusiyyətləri. Hər bir xalqa aid olan və xüsusiyyətlərin psixoloji təhlili xalqların psixologiyasının öyrənilməsində əsas məqsəd hesab olunmalıdır. Buna görə də Azərbaycanlı olduğumuz üçün Azərbaycan xalqının milli keyfiyyətlərinin təhlili diqqətimizin yönəldiyi əsas problemlərdən biri olacaq. Mövzumuzun təhlilində bizim qarşımıza çıxan əsas suallarımız nədən ibarət olacaq? Xalqımızın psixoloji xüsusiyyətləri və keyfiyyətlərinə ictimai tarixi, ictimai siyasi, ictimai mədəni təsirlər öz əksini necə tapmışdır? Biz bugünkü mövzumuzda həmin təsirlərlə bağlı öz fikirlərimizi bildirməyə çalışacaq. Keçirik növbəti. Azərbaycanlı olaraq psixoloji xüsusiyyətlərimizin formalaşmasında əsas rol oynayan, dəyişikliyə səbəb olan aşağıdakı tarixi dövrləri göstərmək olar. Birinci dövr, İslam'a qədərki dövr. İkinci dövr, İslamdan sonraki orta əsrləri əhatə edən dövr. Üçüncü dövr, Rusların Azərbaycana gəldiyi və istiva etdiyi 19-cu əsrin əvvəllərindən 1920-ci il Sovet hakimiyyətinin qurulmasına dək olan dövr. Dördüncü dövr 1920-1991-ci illərin Sovet hakimiyyəti illəri. Beşinci dövr Azərbaycanın müstəqillik qazanmasından sonraki müasir dövr. Xalqın milli mənliyi, xarakteri, hissləri, onun tarixi, taleyi, coğrafi mövqeyi, iqlim şəraiti, musiqisi, ədəbiyyatı, atalar sözləri, rəqsləri, adət ənənələri və sairənin təsiri altında formalaşır. Onlarda öz əksini tapır. Bir sıra keyfiyyətləri isə nəsildən nəsilə keçir, heç bir təzyiq nəticəsində dəyişmir. Etnopsixologiya üzrə mühüm tədqiqatlar və araşdırmalar aparan Azərbaycanın görkəmli psixoloqu Əkbər Bayramov yazır. Hər bir xalq və ya etnos özünü dərk edib qiymətləndirmək və tərəqqiyə nail olmaq üçün yalnız özünün sosial, iqtisadi, tarixi keçmişinə deyil, həm də öz psixoloji keçmişinə bələd olmalıdır. Tarixçi François Gizé yazır. Elə ki, xalqların arxasında uzun və şərəfli tarix durdu, onlar nə qədər çalışsalar da
bu keçmişlerden, keçmişlerinden ayrılabilmeyecekler. Onlar hatta bu keçmişi məhv etmeye çalıştıkları zaman belə onun təsiri altında olacaklar. Azərbaycan xalqının milli etnik xüsusiyyətləri özünü atasözlərimizdə, nağıl və əfsanələrimizdə, dastan və eposlarımızda, şifahi xalq yaradıcılığında, aşıq söz sənətində və s. də görmək olar. Avesta, Dədə Qorqud, Koroğlu, Qaçaq Nəbi, Qaçaq Kərəm kimi dastan və eposlarımızdan eyni zamanda görkəmli dövlət xadimləri və sərkərdələrimizin həyat və yaradıcılıq fəaliyyətlərindən də biz misal göstərə bilərik. Ata sözlərimizdə dostluğa, ağla, əməyə, vətənə, yaşlılığa verilən mənəvi dəyərlərimizi ifadə edənlərə misal olaraq aşağıdakıları biz göstərə bilərik. Dost yaman gündə tanınar, ağıl yaşda olmaz, başda olar, adamın dili ilə ürəyi bir olmalıdır, iş insanın cövhəridir, qürbət yerdən vətən olmaz, yaşlılık eylə at dəryaya, balıq bilməz, xalıq bilər. Azərbaycan xalqının etnik psixoloji xüsusiyyətlərində dərin iz buraxan mənəvi qaynaqlardan biri də müqəddəs Avesta kitabıdır. Qeyd olunur ki, Avesta Azərbaycan xalqının milli mədəni keyfiyyətlərini əks etdirən qədim mənəvi əxlaqi qaynaqlardan biri hesab olunur. Avesta eramızdan əvvəl 1-ci minilliyin 1-ci yarısından formalaşmağa başlamışdır. Görkəmli Azərbaycanlı tədqiqatçı Məhəmmədəli Tərbiyət özünün Danışməndani Azərbaycan əsərində Azərbaycanın görkəmli alimləri və sənət adamları barəsində yazarkən orta əsr mənbələrinə əsaslanaraq Zərdüştün Azərbaycanda anadan olmasını və habelə Avestanın Azərbaycanda yaradıldığını iddia edir. Avestanın Azərbaycanda yaradıldığını iddia edən Tağızadənin göstərdiyinə görə Avestanın bir nüsxəsi 3-cü Daranın xəzinəsində saxlanılır. Həmin nüsxə qızıl suyu ilə 12.000 öküz dərisi üzərində yazılmışdır. İskəndər 3-cü Daranı məğlub etdikdən sonra onun təxt-ə Cəmşiddə olan sarayını yandırmışdır. Qeyd olunur ki, o dövrdən etibarən Avestanın 30 bölməsindən ancaq 12-si qalmışdır. Avestanın bizə gəlib çatmış hissələri isə aşağıdakılardır. Getha, yəni qatlar, yasna, vividvad, yaşin. Qatlarda deyilir, bizə o şəxsə, biz o şəxsə hörmət edirik ki, o birinci dəfə Zərdüştün 5 duasını müqəddəs sayıb onu oxusun. Alimlərin apardığı araşdırmalar nəticəsində müəyyən edilmişdir ki, hal-hazırki dinlər və mənəvi qaynaqlar öz əsasını Zərdüştülük dinindən götürmüşdür. Zərdüştülüyə görə yaxşı insan əxlaqı xeyirxah olan insandır. Əxlaqı xeyirxah olan insanın xeyirxah fikri, xeyirxah xeyirxah əməli olmalıdır. Yaxşı insan səxavətli, doğrucul, arzu və istəklərində mötədilliyi təbliğ edən,
zulüm və qanunsuzluqdan çəkinməyə çağırandır. Zərdüştülük düşüncəsində od müqəddəs hesab edilirdi. Bugünün özündə belə bizim milli adət və ənənələrimizdə oda, günəşə və işığa and içmək kimi bir adət var. Çünki od zərdüştülüyə görə qaranlığa, zülməti, cəhaləti yaran, aydınladan bir güc hesab olur. O, pislikləri, natəmizlikləri təmizləyən, aydınlatan bir həyat amili hesab olur. Eyni zamanda Azərbaycan xalqının milli mənəviyyatında daima yaxşılığı təbliğ etmək və yaxşı olmağa can atmak kimi xarakter keyfiyyətləri mövcuddur. Yaxşılıq od kimidir, müqəddəsdir və yaxşıları himayə edər. Onları yandırmaz kimi ideya və fikirlərə Avestada rast gəlmək mümkündür. Günəş od təbiətlidir. Həm yaxşıların, həm də pislərin üzərində doğar. Odun müqəddəsliyi bütpərəstliyi ifadə etmir. Dərin mifoloji mənaları var. Misal olur, digər dinlərdə də odun müqəddəsləşdirilməsi ilə bağlı oxşar ideyalar mövcuddur. Zərdüştülük dinini bu baxımdan bizim arxetipik yaddaşımızda çox dərin izlər buraxmış möhtəşəm tarixi abidə hesab etmək olar. Elmi ədəbiyyatlarda qeyd olunur ki, Azərbaycanda yaranıb yayılmış hürrəmilik, məzləkilik, hürufilik kimi dini cərəyanlar da zərdüştülükdən qidalanmışlar. Zərdüştülərin tanrı bəxşişi hesab etdikləri əsas müqəddəs ünsürlər su, od, torpaq, hava və qavuş, urvan, öküz ruhu idi. Azərbaycanda Tanrının ən qüdrətli enerjilərindən olan oda sitayişlə əlaqədar bir fakt da diqqəti çəkir. Azərbaycan sözünün mənası bütün yozumlarda odlar yurdu anlamını verir. Ataşgahlarda od mehrab şəklində olan altlıqlardan çıxır və məbədlərin yüksək damlarına qədər ucalırdı. Zərdüştü məbədləri atəş yeri yaxud atəş evi adlanırdı. Həmçinin Novruz sözünün mənası da yeni gün və eyni zamanda Novruz bayramı, Novruz günü oda həsr olunmuşdur və yazda gecə ilə gündüzün bərabərləşdiyi gün kimi bayram edilir. Belə hesab olunur ki, Zərdüşt peyğəmbər də, yəni bunu bəzi araşdırmacılar belə qeyd edirlər ki, Zərdüşt peyğəmbər də həmin bu gündə aradan olmuşdur. Azərbaycan xalqına digər bir mənəvi qaynağı Dədə Qorqud dastanı. Kitab-ı Dədə Qorqud Eposunun bizim eranın 11. yüzyılında yazılmağa başlandığı iddia olunur. Həmçinin Dədə Qorqud dastanında qeyd olunan bəzi mifoloji obrazların Yunan mifologiyasından da qədim olmasını bir çox dünya alimləri qeyd etmişlər. Bu onu sübut edir ki, xalqımızın dərin milli kökləri var. Azadlıq eşqi, vətənə sevgi, böyüyə və kiçiyə hörmət və s. kimi əxlaqi keyfiyyətlərimiz və bu milli köklərin hal-hazır ki şaxələri hesab olunur. Dədə Qorqud Eposunda qeyd olunan əxlaq qaydaları, mərdlik, namus, ləyaqət, şərəf
Nəciblik kimi anlayışlar Azərbaycanlı psixologiyasının xarakterik təməli hesab olunur. İndi isə Dədə Qorqud filmindən Dədə Qorqudun dili ilə ibrətli nəsihətləri eşidək. Qoca Qorqud, ölür oldun, bunu bil. Karvan getdi, sən gecikdin, bunu bil. El aqibət, uzun yaşın sonu ölüm, ahırı ayrılıqdır. Onu dediğim beliyerenler, dünya benim diyenler, ecel aldı, yer gizledi, fanı dünya kime kaldı? Gelimli, gedimli dünya, son ucu. Ölümlü dünya. Kitab-ı Dədə Qorqudda ən çox diqqəti cəlb edən xüsusiyyətlər azadlıq, azad fikirlilik, qadın və kişinin bərabərliyi, qadının uca, yüksək tutulmasıdır. Kitab-ı Dədə Qorqudda başlıca ideyalardan biri əsarətdən, mütillikdən, kökünə soyuna dönüb çıxmaqdan ölümün üstün tutulmasıdır. Qazanı əsir alan yağlar bizi öy, oğuzu sındır deyə təklif edəndə o deyir. Qara qılıncın sal boynuma, kəs başım. Qılıncından sıparım yox. Öz əslimi, öz kökümü söyməyim yox. Dastanda etibar, inam, sədaqət, ləyaqət aparıcı ana xətlərdən birini təşkil edir. Böyrəyin nişanlısı sevgilisinin yalnız dirisinə yox, ölüsünə də sadiq qalacağını erkək sinəyi milçəyi üzərimə qondurmam deyə fikir bildirir. Kitab-ı Dədə Qorqud xalqa qəhrəman keçmişini, rəşadətli igidlərini, şərəfli tarixini söyləməklə onu mənən ucaltmağa, oyanmağa çağırır. Göstərir ki, düşmənə dinc vasitələrlə təslim olmaq, sifətini itirərək adını, tarixini unutmaq, öz adını atıb, yad adları tutmaq qəbahətdir. Salur qazanın evinin yağmalanması bölməsində Uruzun anası ilə olan söhbəti xalqımızda namusun və iffətin nə qədər dəyərli olduğunu bir daha görmək mümkündür. İslam dini və milli təfəkkürümüz. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. Qeyd olunur ki, İslam dini Azərbaycanda 7-ci əsrdən yayılmağa başlamışdır. İslam dinində milli mənsubiyyət şüarı olmadığına görə,
Halkımızın milli təfəkküründə, düşüncəsində, inan və əqidəsində yeniləşmələr baş vermişdir. İslam dini daxili və xarici paklığı, elm öyrənməyi, sülhü və dostluğu təbliğ edən dünya dinlərindən biri hesab olunur. İslam dininin müqəddəs kitabı hesab olunan Qur'an-ı Kerim'də, Qur'an-ı Kerim'in Əl-Bəqərə surəsinin 45-ci ayəsində buyurulur. Dində məcburiyyət yoxdur. Qaf surəsinin 45-ci ayəsində isə belə buyurulur. Ya Peyğəmbər, sən onları zorla imana gətirən deyilsən. İslam dini təkcə qılıncla yox, siyasətlə, ideologiya ilə, şuurlara təsirlə, inandırma yolu ilə yayılırdı. Amma ərəb dilindən daha çox istifadə olunurdu. Bir çox alimlərimiz, filosof və şairlərimiz ərəb dilində yazıb yaratmışlar. İslam dini xalqımızın mənəvi dəyərlərinə zidd deyildi. Əksinə, xalqın milli mental sferası ilə uzlaşırdı. Yaradana inam və ehtiram, ailəyə sədaqət, böyüyə qayğı, elmə dəyər, zəhmətkeşlik, şəfqət və xeyrxahlıq İslam əxlaqı kimi özünü ifadə etsə də, əzəldən Azərbaycan xalqının əsas milli dəyərləri hesab olunmuşdur. Babək və ya Babək Xürrəmiddin Xürrəmilər hərəkatının ən görkəmli rəhbəri Ərəb xilafətinə qarşı Cənubi Azərbaycandakı azadlıq müharibəsinə rəhbərlik etmiş böyük sərkərdə olmuşdur. Babək İslam'a qarşı deyil, zülmə, boyunduruğa, əsarata qarşı Ərəb xilafəti ilə 20 ildən çox vuruşmuşdur. Babəyi Azərbaycan tarixində milli özünü dərkin bariz nümunəsi hesab etmək olar. Bəzi tarixçilər iddia edir ki, Səfəvi qızılbaşların əsas ideyaları Babəyin prinsiplərindən qaynaqlanmışdır. Bunun nə dərəcədə doğru olmasını tarixçilər söyləyə bilər. Şeyx Heydərin təliminin hürrəmilik ideyaları ilə nə dərəcədə bağlı olduğunu isə müxtəlif mənbələrdən bilmək olar. Fəzlullah ibn Ruzbenhaxın fikrincə, Şeyx Heydər öz müridlərinə Babəyin dini qayda qanunlarını təbliğ edirdi. Buradan belə bir nəticə hasil edə bilərik ki, Şeyx Heydər oğlu Şah İsmayılın qurduğu Səfəvi Qızılbaş dövləti öz dini ideya məzmununa görə məhz Babəyin qurmuş olduğu Hürrəmilər dövlətinin məntiqi davamı olub. Babəyin tarixi şəxsiyyət kimi həqiqi obrazını ilk dəfə Ziya Bunyadov öz monoqrafiyasında əks etdirməyə çalışmış və buna böyük ölçüdə nail olmuşdur. O yazır ki, tarix elmində Babəkilər hərəkatı Abbasilər dövlətinin parçalanmasına səbəb olan siyasi qüvvələrdən biri və möhtəşəm xalq hərəkatı olub. Bu, Azərbaycan xalqının qüdrətli azadlıq müharibəsi idi. İndi isə gəlin, Babək filmindən kiçik bir səhnəni izləyək. Azadlıq verilmir, alınır! Qan bahasına, qurban bahasına. Göydə yeni ay para görünən gecə bizim üçün üsyan və qurşuluş gecəsi olacaq. Royal qanımıza boyanmış bu kətan parçası bizim üsyan bayrağımız olsun. Əgər üsyanımız azadlıq üçündürsə, azadlığımız bərabərlik üçündür. Əgər qara torpağa qızıl dəni bizə kirisə gərək biçin də bizim olsun, bərəkət də. Əgər zəhmət və cəfa bizimdirsə, gərək səfası da bizim olsun, sevinci də. Və nəhayət, elə bir zaman gəlsin ki, bütün dünyanın nemətləri bütün insanlar arasında təm bölünsün. Diləyimiz, birliyimiz, azadlığımız var olsun. Azərbaycanımı azad görməyincə qılıncımı qınına qoymaram.
15-16. Əsrlərdən başlayaraq yenidən türk dili ədəbiyyata, mədəniyyətə qayıtmağa başladı. Xətai, Füzuli, Əhvədi, Baqi kimi böyük şairlər yetişdi. Oğuz tarixinə aid kitablar yarandı. Aşıq şeiri inkişaf etdi. Bu xalqın təfəkkürünün, oyanışının, şuurunun yeni dövrü idi. Xalq Fars, Ərəb təsirindən qurtarıb kökünə qayıtmaq istəyirdi. Bu yeni qayıdış idi. Artıq bu dövrdə qədim türklərdəki adət-ənənələr, qadın sərbəstliyi, inamlar dəyişmişdi. İslam dininin Azərbaycana gəlişi ilə burada Fars, Ərəb, Türk, digər etnos və xalqların dünya görüşü, mədəniyyəti, adət-ənənələrinin sintezindən yeni mədəniyyət, yeni təfəkkür yaranmağa başladı. Farsların ədəbiyyatı, Ərəblərin fəlsəfəsi, Türklərin ictimai-siyasi, sosial-iqtisadi təfəkkürdən, adət-ənənələrdən yeni bir dünya görüşü yarandı. İslam dini daha çox nəsihətə, sözə istinadən yayıldığından tez və geniş əhatəyə malik oldu. Elə bu səbəbdən də artıq Nizami dövründən başlayaraq, orta əsrlərdə şəxsiyyətin formalaşmasında tərbiyə ön plana keçdi. Şair, filosof, mütəfəkkirlərin əsərlərində nəsihətçilik əsas yer tutdu. Ona görə böyük şair və digər mütəfəkkirlərin yaradıcılığında həm qədim türk, həm də İslam dəyərləri bir tərəfdən qovuşmuş, vəhdətdə götürülmüş, digər tərəfdən qarşı-qarşıya qoyulmuş ziddiyyət təşkil etmişdir. Azərbaycanın Şamaxı şəhərində göz açan dahi şairimiz Xaqani Şirvani. Uzun müddət saray şairi olmuşdur. Saray həyatı onu çox narahat edir və azad yaşamaq onun üçün çox əhəmiyyətli olduğundan Xaqani ailəsini və qohum əqrəbalarını ataraq həmişəlik Şirvanı tərk edir. Təbrizdə məskunlaşan şair çox sayda əsərlər yazıb yaradır. Dahi şairimizin özünü dərk, kamilliklə bağlı çox dəyərli, çox qiymətli fikirləri olmuşdur. Bu fikirlərdən bir neçəsini nəzərinizə çatdırmaq istəyirəm. Çalış od kimi çiğləri bişirən ol. Uşaqlıqdan adətim bu olmuşdur ki, inciyim anca incitməyim. Töhvətül İraqeyn divanında Cəmaləddin Mosulu ilə söhbət əsərində Xızır əleyhissalamla görüşünü təsvir edərkən burada məlum olur ki, Xızır Peyğəmbər Xaqaninin dediyi kimi onun ilhamvericisi olmuşdur. Bildiyimiz kimi təsəvvüf övliyalarının əksəriyyətinin ilham vericisi və qoruyucusu Xızır əleyhissalam hesab edilir. Xaqani Xızır əleyhissalamla söhbəti zamanı əsərində etiraf edir ki, Xızır əleyhissalam ona qiymətli bir üzük bağışlamışdır. Səhərin bayrağı yüksələn zaman, birdən Xızır daxil oldu qapımdan. Söhbətə başladı yarım hilalı, açılar açılmaz, mən oldum halı. Bu beytdə Xaqani Şirvani Xızır əleyhissalamla necə görüşdüyünü ifadə etməyə çalışır. Yarım hilalı dodaqlara işarədir. Yəni, Xızır əleyhissalam söz deməmiş, artıq Xaqani hala düşür. Qeyd olunur ki, təsəvvüfdə mürşidlər öz müridlərini hala salma kəramətinə malik olmuşlar. Yəni, bu hal nəticəsində müridlə mürşid bir-birləri ilə sözsüz, yəni telepatik olaraq ünsiyyət qura bilirmişlər. Uca Qaf dağını məskən etmişkən, bu alçaq yerlərə necə endinsən? Yəni, burada Xaqani Şirvani Xızır əleyhissalama hitab edir.
Haqqani'nin bu əsərini oxuyarkən məlum olur ki, Xızır Əleyhisselam Haqqani'nin çox güclü ruhi gücünü görüb onu irfana yönətmək məqsədi ilə yanına gəlmişdir. Lakin söhbət əsnasında Haqqani Şirvani Xızır Əleyhisselama onun narahat edən çox sayda bəşəri suallar verir. Xızır Əleyhisselam bu sualları cavablandırmadan bildirir ki, dünyəvi suallar insanı yalnız yanlış yola yönəldə bilər. Həqiqəti tapmaq üçün isə din yolunu Haqqaniyə məsləhət görür. Dedi, mən görürəm səni nə qədər yoldan çıxartmışdır kör əhrimənlər. Arifə xas deyil heç bu suallar, bunların məğzində müxalifət var. Canını getdiyinə tapşır ancaq, səni şübhələrdən ancaq o qurtaracaq. Digər bir misrada Xızır Əleyhisselam Haqqaniyə özünü dərk və kamilliyə yetişmək üçün məsləhətlər verir. Çalış dörd qapını möhkəmcə bağla. Başda üç mərkəzi nizamda saxla. Burada Xızır Əleyhisselam dörd qapı dedikdə göz, qulaq, burun, ağzı nəzərdə tuturdu. Yəni gözlərimizi lazım olmayan şeylərə baxmaqdan, qulaqlarımızı pis sözləri və qeybəti eşitməkdən, burnumuzu hər yerə soxmaqdan, ağzımızı hər nə gəldi doldurmaqdan qorunmalıyıq. Dilimizə isə tam nəzarət etməliyik. Dünya barəsində Haqqani deyir. Dünya dairəsi əyridir biraz, əyridən heç düzlük gözləmək olmaz. Gedib hər qapıda olmasan köpək, fikrin əyri olmaz it qoyruğu tək. Azərbaycanın dahi filosof şairi Nizami Gəncəvi. Nizami Gəncəvi şeyhdir, İslamın təbliğatçısıdır. Amma mənşəcə Azərbaycan milli mentalitetinin tərənnümçüsü kimi qalırdı. Nizami Gəncəvi insanın həyatda ən yüksək amalının kamillik olması ideyasını əsərlərində daima səsləndirməkdədir. İndi isə gəlin, biz Nizami filmindən bir səhnəni, kamilliklə bağlı bir səhnəni izləyir. Kamilliklə bağlı qeyd etdiyi bir səhnəni izləyir. Darlıq, bu kimki durət, ya şeyx? Zülmətdəndir, Zeyd. Bətnindəki zülmətdəndir hamısı. Bəs nə dağıda bilər o zülməti? Eytiqat. İdrak və eytiqat. Demək, eytiqatdadır xilasımız. Demək, ancaq eytiqat sayəsində gözəl və uca oluruq? Yox, idrakdan ayırma eytiqadı. Dərk olunmayan eytiqadın qulluğunda insan yalançı, riyakar və saxtakar olur. Ürək və gözəllik zülmətə düşür. Bədəndə nəfs qalır, dünya malına həris, yırtıcı nəfs. Çox uzun və işgəncəli kamilləşmə yolu keçməlidir insan ki, zülmət içində ürəyini tapıb özünü dərk eləsin. Xaliqi görmürük, biz görmədiyimizlə işimiz yoxdur. Onun yaratdığını dərk eləməliyik. Gördüyümüz dünyanı, özümüzü dərk eləməliyik. Gördüyümüz dünyanı və özümüzü. Ömür çatarmı buna, şeyx? Vaxt qorxutmasın səni. Bu kitablar, qədim Yunanlar, Ərəb və Azərbaycan hikmətləri dadına çatar. Amma elə ki, özünü dərk elədin, başqalarına da əl uzatır, yoxsa heç vaxt rahatlıq tapa bilməzsən. Kamil insan öz mühitində qeyri-kamilliklə toqquşduqca, məhbəsdə məhbusdan da çox əzab çəkir.
Kim kulağı asar mənə? Uca ve güzel olan ne varsa, cemaat efsane bilir hamısın, ya şeyh? Məhbus da məhbəsin divarını deşəndə zərrə zərrə qoparır daşı. Özün işığa çıxsan başqasına da ispat eləməlisən ki, idrak işığı sönməzdir. Eytiqat ver adamlara ki, bir nəfərin kamilliyi də ədalətə xidmətdir. Necə, cəmi yer üzündə ədalətə xidmət? Bu ki peyğəmbər nəsibidir, yaşayıq. Sokrat, Aristo! Azərbaycanın böyük şair, filosofu Şeyh Nizami Gəncəvinin demək olar ki, bütün əsərlərində kamillik, özünü dərk, milli və etnik dəyərlər, ana dilimizə, şərq mədəniyyətinə aid olan çox sayda qiymətli və ibrətli ifadələrə rast gəlmək olar. Belə qiymətli ifadələrdən biz sirlər xəzinəsindən bir neçə beyti nəzərinizə çatdırmaq istəyirik. Ey könül, böyüklük almadan ələ, böyüklər yerində oturma hələ, dünyada böyüklük tapmadan hələ, al ələ qələmi yaz böyüklərdən. Kim ki öz özünü düşmüşdür başa, ona ölüm yoxdur, o ölməz haşa. Həmçinin özünü tənqidlə bağlı bir fikri nəzərinizə çatdırmaq istəyirik. Hər kəs öz könlünə tutmayır irad, odur varlığını eyləməz abad. Nizami Gəncəvinin ana dilimizə olan dəyəri ilə bağlı bir beyti nəzərinizə çatdırmaq istəyirik. Saydığım dilləri ətraflı bilən, saxlar öz dilini tənə töhmətdən. İndi isə gəlin Nizami filmindən Nizami Gəncəvinin Xaqani ilə apardığı maraqlı bir söhbətdən bir fragmenti demək sizə göstərək. Yolu da vuruldum ki səni görüm. Çox şey demək istəyirdim sənə. Nurunu gördüm üzündə, sözlər uçdu, dağıldı. Sənin ehtiyacın yoxdur bu sözlərə. Amma hər halda eşitməyin də pis olmaz. Sən sinəndə elə bir işıq gəzdirirsən ki, ancaq Tanrıda ola bilər o işıq. Bu ki mədhiyyədir. Şair şairə heç vaxt mədh oxumaz Nizami. Nizami Gəncəvi öz dövründə şərq qadınının Leyli və Məcnundan belə bir təsvirini vermişdir. Ərəbin adətidir ki, ərdən sonra arvad heç kəsə üzünü göstərməz. Bir-iki il evdə oturar, o bir kəsi, bir kəs də onu görməz. Bildiyi kimi oxşayıb ağlayar. Öz istədiyi matəm şeirlərindən mərsiyə oxuyar. Bəsdir, burada ayrılaq. Biraz da ötürmək istəyirəm sənə. Yox. Bu yol ayrıcı, yol birisi. Fərqi nədir? Alçaqlığı görüb susmaq da alçaqlıqdır. Elə bizim sustuğumuza görə deyilmi ki, həqiqət şairi bir qiymət qalır. Kim? Qiyməti kim verəcək İlyas? Həqiqət şairi bəşərin dərdini gəzdirir bətnində. Hökmdarlarsa dərddən qaçırlar. Azadlığısa şair vermir öz-özünə. Sözümüzün azadlığı özümüzü zindana salır İlyas. Öz azadlığımız sözümüzü. Xaqaninin taleyini unutma qardaşım.
14. əsrdən başlayaraq Azərbaycana Teymurilərin yürüşü və istilası düşünən beyinlərin zülmə qarşı üsyankar təşkilatlanmaya səbəb oldu. Belə bir təriqətlərdən biri sufilikdə ad qazanmış hürufilik oldu. Hürufiliyin banisi və İmadəddin Nəsiminin müəllimi olan Azərbaycan türkü hesabından Fəthullah Nəimi insanın kamilliyi ilə bağlı yüksək ideyalara özü doğmuşdur. Kamil insan yaradır, cahil insan dağıdır. Bu yaxına qədər fəxr edirdi ki, Azərbaycan şəhərlər məmləkətidir. Elm ocağı marağanın daşı daş üstə qalmayıb. Mənim əlincə çay qırağında gözəl vətənim Astarabad yerlə yeksan olub. Miranşah dağıdır, Teymur alimlərimizi, memarlarımızı at döşündə Səmərqəndə aparır. Əvəzində şəhərlərimizə minlərlə köşəri gətirir. Nizaminin, Xaqaninin yurdu cahil köşərlər məmləkətinə çevrilir. Teymur müdrikdir. Yaxşı bilir ki, cahili əsarətdə saxlama asandır. Ümidgahimiz Şirvandır. Düşünən beyinlər bura toplaşır. Şirvanı xilaf... Hürufilik təriqəti Azərbaycan milli mədəni, elmi və fəlsəfi dünya görüşündə parlaq izlər qoymuşdur. Fəzlullah Nəimi əsl günahı nadanlıq, cəhalət və elmsizlikdə görürdü. Burada bir balaca mübahisəmiz düşür. Günahkar bir hikmət sahibi iddia edir ki, güya ən kamil insan da günahsız keçinə bilməz. O hikmət sahibinin günahı nədən ibarətdir? Sevir. Həqiqi sevgi günah deyil. Sevən bahadır günah haqqında fikirləşirsa, deməli işləri körüyür. Əqli etirasına qalib gələn adam mələk misal. Ehtirasları əqlinə qalib gələnlər isə vəhşidirlər. İnsan müdam kamilləşir, əql ilə ehtirasının vəhdəti yaranır. Belə bir insan təsadüfi və müvəqqəti əyləncələrə uymur. Sevəndə bütün varlığı ilə və həmişəlik sevir. Ustad, ən böyük günah nədir? Nadanlıq. Nəsiminin əsərlərində ümumbəşəri dəyərləri əks etdirən monizm ideyalarına daha çox rast gəlmək olardı. Davi mənəm, qazi mənəm, münkir mənəm, razi mənəm, dağ ilə həm yazi mənəm, mən külli dövran olmuşam. Sufi mənəm, safi mənəm, Əzmi heyrani mənəm, kafi mənəm, şafi mənəm, dərd ilə dərman olmuşam. Zahid mənəm, abid mənəm, asi mənəm, fasiq mənəm, mümin mənəm, kafir mənəm, mən külli insan olmuşam. Azərbaycanın dahi filosof şairi Məhəmməd Füzuli. Məhəmməd Füzuli, Bəngübadə əsərini Şah İsmail Xətaiyə ithaf etməsinə, yazmasına baxmayaraq, saraya meyl göstərməmişdir. Yəni, Məhəmməd Füzuli saray şairi olmamışdır. Füzuli üç dildə, qəzəl, qəsidə, müsəddəs, tərkibən, tərcibən, rübai, qitə, mürəbbi və s. yazmışdır. Fəlsəfi mahiyyətli qəsidələri 7 cam, Ənisül qəl, səhhət və mərəz əsərləri qocalıq dövrünün məhsulları hesab olunur. O, qəsidələrini ayrıca bir əsər kimi toplayıb kitab şəklində salmış, türk, fars və ərəb dillərində divanlar tərtib etmişdir. Yaradıcılığın zirvəsi olan Leyli və Məcnun poeması, Azərbaycan eləcə də şərq və dünya poeziyasının nadir incilərindəndir. Füzulinin ana dilində yaratdığı əsər orijinallığı ilə mövzuda əvvəllər yazılmış poemalardan seçilir. Söhbət Leyli və Məcnundan, Leyli və Məcnun əsərindən gedir. Füzuli qədim Yunan və Şərq fəlsəfəsi ilə tanış idi. Onun fəlsəfi görüşləri
əsasən ərəb dilində nəsrlə yazdığı Mətləül Eytiqad əsərində əksini tapmışdır. Füzuli burada Yunan filosoflarının fikirlərindən, Ən-Nizamın fəlsəfi irsindən təsirlənmişdir. Füzulinin başqa əsərlərində də ədəbi fəlsəfi fikirlərə təsadüf etmək olar. Məhəmməd Füzulinin Türk divanı 170 il öncə Təbrizdə daş basması ilə çap edilmişdir. Türk divanından bir beyti nəzərinizə çatdırmaq istəyirik. Can içrə meyki dairə salmış hübabına, aynədir ki əks salır afidabına. Azərbaycan etnopsixologiyasında mühüm rol oynayanlardan biri də Şah İsmayıl Xətai olmuşdur. Şah İsmayıl Xətai paytaxtı Təbriz olmaqla 1501-ci ildə bütün İran, Azərbaycan, İraq, Şərqi Anadolu və s. əraziləri vahid dövlətdə birləşdirərək özünü Azərbaycanın şahı elan etmişdir. Azərbaycanın böyük sərkərdəsi və dövlət xadimi Şah İsmayıl Xətai həm də böyük təsavvüf şairi idi. O əsərlərinin bir çox məqamlarında Həllac Mənsur, Fəzlullah Nəyimi və Nəsiminin ideyalarını dəstəkləyirdi. Ənəl-Həq sirri uş köllümdə gizli ki, həqqi mütləqəm həq söylərəm mən. Sufi isən alıb satma, halalına haram qatma, yolun əyrisinə getmə, doğru yola nəzər eylə. Muhabbet bağında bir gül açıldı, aman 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 aman. Muhabbet bağında bir gül açıldı. Hörmətli tələbələr, bugünkü mövzumuzla bağlı həmçinin etnopsixologiya elmi ilə bağlı istifadə olunan ədəbiyyatlar və internet resurslarını da sizin nəzərinizə çatdırmaq istəyirik. Bu ədəbiyyatlardan və internet resurslarından istifadə edə bilərsiniz. Bugünkü video dərsimizi dinlədiyinizə görə hər birinizə təşəkkür edirik. Sağ olun.